Xırdalanda oğlunun anası istədiyi qızı ona almadığı üçün öldürdüyü iddia olunur. Hadisə zamanı hadisəni törədən Orxan Hüseynzadənin atası işdə, bacısı isə Bakıda olub. Qeyd edək ki, oğlu tərəfindən qətlə yetirilən 1974-cü il təvəllüdlü Mehriban Hüseynzadə Abşeron rayonunun Mehdiabad qəsəbəsində yerləşən məktəblərin birində müəllim işləyirmiş. Xırdalan şəhərində qətl hadisəsi baş verib. Hadisə Xırdalan şəhərindəki Heydər Əliyev prospektində olub. Belə ki, Hüseynova Mehriban Sabir kızı oğlunun bıçaqlı hücumuna məruz qalıb. Oğlu Hüseynovaya əvvəlcə 21 bıçaq zərbəsi vurub. Daha sonra o xüsusi amansızlıqla anasının bədən üzvlərini ayıraraq selofan torbalara yığıb. Qadının meyidi hissələrə bölünmüş halda torbada evdə aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən APA-ya bildirilib ki, fevralın 19-unda saat 1 radələrində Abşeron rayonu Xırdalan şəhərində evlərin birində 1974-cü il təvəllüdlü Mehriban Hüseynzadənin xüsusi amansızlıqla öldürülməsi barədə polisə məlumat daxil olub. Araşdırmalarla cinayət əməlini qadının oğlu 1988-ci il təvəllüdlü Orxan Hüseynzadə tərəfindən törədilməsinə əsaslı şübhələr müəyyən olunub. Polis əməkdaşları tərəfindən Hüseynzadə tutularaq istintaqa təhvil verilib. Araşdırmalar davam etdirilir.